Salam arzum alım, hoş gördük Ben de sizi. sizi selamlayacağım. Ötən həftə ATƏT-in Xarici İşlər Nazirləri Şurasının 21-ci sessiyası keçirildi. Bu tədbir bizim üçün de əhəmiyyətli oldu. Belə ki, orada ATƏT-in Minsk qrupunun həm sədr ölkələrinin Xarici İşlər Nazirləri Qarabağ probleminin həlli ilə bağlı bəyanat yaydılar və tərəfləri böyük sülh sazişini imzalamaqla bağlı çağırış etdilər. Elə söhbətimizin əvvəlində bu çağırışın əhəmiyyətinə diqqət çəkək. Bəli, dediyiniz kimi burada bir çox məsələlərə toxundu. Eyni zamanda Dağlıq Qarabağ məsələsi, Dağlıq Qarabağ Ermənistan-Azərbaycan münaqişəsi də gündəmə gətirildi. Hazırda ATƏT-in fəaliyyətdə olan sədri Burkhalter'in, İsveçrənin xaricilərinə Burkhalter'in təqdimatı ilə baş tutdu və bir neçə məsələlərə toxundu və önəmli məsələlərdən biri də Dağlıq Qarabağ məsələsi idi. Avropa ATƏT ərazisində belə desək olan dövlətlərdəki münaqişələr gündəmə gəldi. Ukrayna böhranı, Kırım, Moldova məsələsi və Dağlıq Qarabağ məsələsinə bir daha həmin görüşdə qayıdıldı. Bilirsiniz, böyük sülh sazişi deyilən bu müqavilə tək həmin günü Bazildə yaranan müqavilə deyil. Bu müqaviləyə hazırlıq prosesi gedirdi. Və belə bir Azərbaycan həmin müqavilənin şərtlərini yerinə yetirmək istiqamətində müəyyən işlər görmüşdü və bu istiqamətdə də işlər aparılır. Ancaq iclas çərçivəsində bunun ortaya gəlməsi söhbətin ciddiliyindən xəbər verir. Yəni, artıq 20 ildən artıq davam edən bir münaqişənin sonuna gətirməsi, çözülməsi məqsədə müvafiq hesab edilir. Bunun da öz tərəfləri var və bununla bağlı Minsk qrupunun, həmsədr olan Minsk qrupunun Xarici İşlər Nazirləri müəyyən bəyanatlar yaydı. Və bu bəyanatlardan da bir daha görünür ki, bu gün həmin müqavilənin imzalanmasına ehtiyac böyükdür. Məhz indiki dövrə təsadüf etməsi, bu fikri səsləndirilməsi, bu bəyanatın ortaya çıxması nə ilə bağlıdır? Düşmək olarmı ki, sərhəddəki gərginliklər, helikopterin vurulması, avqust hadisələri, yəni bu son gərginliklər buna səbəb olduğunu düşünmək olarmı? Bilirsiniz, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı istər Uels görüşü, istər Soçi görüşü, istər Fransada Azərbaycan Prezidenti İlham Əliyevin görüşləri artıq bu gələcək sülhün əldə olunacağına bir işarə idi. Lakin bu görüşlərə baxmayaraq Ermənistan tərəfindən Azərbaycan ərazisində hərbi təlimlərin keçirilməsi bu münaqişənin təzdən qızışmasına bir təkan verdi. Və bildiyiniz kimi bu məsələ helikopterin vurulması ilə və gərginliyin daha da artmasından nəticələndi. Çox maraqlı məsələlərdən biri budur ki, belə görüşlərdə daimi iki tərəfli görüşlər keçilən Xarici İşlər Naziri, Ermənistan və Azərbaycan Xarici İşlər Naziri bu görüşdə görüşmədilər. Bu iclas çərçivəsində iki tərəfli görüşmədilər. Sadəcə olaraq ATƏT-in Minsk qrupu olan dövlətlərin Xarici İşlər Nazirlərindən görüşdülər. Lakin bugün bu münaqişənin və ya bu münaqişə ilə bağlı böyük sülh sazişinin imzalanması müəyyən şərtlərdən irəli gəlir. Təsəvvür edin ki, ATƏT-in Minsk qrupu olan üzvlərin Xarici İşlər Nazirləri bu məsələlərlə bağlı bəyanat verdi. Lakin bu bəyanatda tək status quo-nun saxlanması ilə bağlı sanki bəyanatlar idi. Yəni, bunlar işğal faktını və münaqişənin niyə qızışmasını, niyə bu vəziyyətə gəlib çıxması məsələsi çözülmür. Sadəcə olaraq, yenə də sülhün saxlanması, sülhün bərqərar olması və s. fikirləri bir daha ictimaiyyətə çatdırırlar. Tədbirdə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri görüşmədilər və görüşdən imtina ediblər. Bu görüşün baş tutmaması hansı səbəbdən idi? Yəni, düşünmək olarmı ki, dövlətlər arası gərginlik o səviyyədədir ki, artıq görüşlər belə keçirilmir? Azərbaycan Prezidenti Uels görüşündə, Fransada görüşdü, Soçi görüşündə Ermənistan Prezidenti ilə görüşlər keçirdi və müəyyən sülhə addım cücərtilər hiss olunmaqdaydı. Lakin bunun müqabilində bu görüşlərdən dərhal sonra Ermənistan
hərbi qüvvələri Azərbaycan ərazisində 47-50 min nəfərlik qoşun kontingenti ilə təlimlər keçirilməsi, bu artıq bunların öz danışıqlarına mı, öz sözlərinə əməl etməməyindən bir xəbəri idi. Məhz buna görə də ondan sonra o helikopter hadisəsi oldu və onlar Azərbaycanın gücünü hiss elədilər və gördülər ki, hansı səviyyədə olmasının asılı olmayaraq, istər nazirlər səviyyəsində bu boş danışıqlardansa danışmamaq yaxşıdır. Və məhz buna görə də mən belə başa düşürəm ki, hörmətli bizim Xarici İşlər Naziri Elmar Məmmətyarov o görüşdən imtina etdi. Bəyanatda qeyd edilən bölsüz sazişi, yəni bir günün, iki günün işi deyil, bu proses illərdə davam edir ki, bölsüz sazişi ətrafında danışıqlar başlasın. Elə ekspertlər də qeyd edirlər ki, bu sülh sazişindəki bəndlərdən bəziləri artıq razılaşdırılıb, amma razılaşdırılmayan məqamlar var. Bilirsiniz, ümumiyyətlə, ATƏT sədrinin belə bir məsələni qaldırması, böyük sülh sazişi haqqında danışması, bu sülhün sülhə nail olmanın bir cücərtisidir. Yəni, ancaq buna baxmayaraq elə bəndlər var ki, Azərbaycan istənilən vəziyyətdə ona getməz. Birinci şərtimiz Ermənistan işğalçı qüvvələrini Azərbaycan ərazisindən çıxartmaqdır. Və ermənilər bunun üzərində israrla dayanıb və çıxartmaq fikirləri yoxdur və bu qoşunlar orada ola-ola hansısa bir, necə deyirlər, danışığa getməyə fikrindədirlər. Bu, Azərbaycanın razı ola bilməyəcək bir bənddir. Birinci şərtimiz, işğalçı qoşunlar, Ermənistan qoşunları Azərbaycan ərazisini dərhal tərk etməlidirlər. Dərhal tərk edəndən sonra bu söhbətə yenidən qayıtmaq olar. Sərhəddəşi gərginliklərdən sonra erməni mətbuatında, ermənilərin informasiya saytlarında, televiziyalarında belə informasiyalar yayılırdı ki, müharibə olmayacaq, Müdafiə Naziri əmin eləyir, müharibə olmayacaq. Prezident çıxışında qeyd etdi ki, narahat olmağa dəyməz, müharibə olmayacaq. Bu informasiyalar ermənilərin artıq qorxduğunu deməyə əsas verirmi ki, yəni, bunlar müharibə istəmirlər və Azərbaycanın artan gücündən ehtiyatlanırlar. İkinci tərəfdən, həmin qorxu onları böyük sülh sazişini imzalamağa vadar edə bilərmi? Onların havadarları, onların arxasında dayanan qüvvələr də artıq onları başa sala bilərmi ki, müharibə olsa biz belə arxanıza dayana bilmərik və Azərbaycan öz torpaqlarını ordusu vasitəsilə müharibə yolu ala bilər. Bilirsiniz, qeyd etdiyimiz kimi bir tərəfli qaydada status quo-nun aradan götürülməsi, yenə dediyim kimi, Ermənistanın işğalçı qüvvələrinin oradan çıxarılmasıdır. Bunu ATƏT-in Minsk qrupunun həmsədr üzvləri də başa düşür ki, əgər müharibəyə getilsə, müharibəyə əl atılsa, Azərbaycan öz qüvvəsindən, silahlı qüvvələrinin hesabına gün deməsək, ay deməsək, əlbəttə müharibə itkisiz olmur, itki verərək, hansı yollansa ermənilərdən o torpaqları demək olar ki, alacaqdır. Lakin bunu həm sədrlərdən başqa Ermənistan dövlətinin rəhbərləri də gözəl başa düşür ki, müharibə yoluna gedilsə, dərhal o torpaqlar azad olunacaqdır. Buna görə də onların, siz qeyd etdiyiniz kimi, ən böyük qorxduqları müharibə yoludur. Və müharibə yolunda artıq bizim, necə deyirlər, qüdrətli ordumuz da var, bu münaqişəni həll edə biləcək qərarlı qoşunlarımız da var, hərbi qüvvəmiz də var. Mən belə düşünürəm ki, bunların həqiqətən də qorxduğu bu məsələnin müharibə yolla həll edilməsidir. Ona görə də nəyin bahasına olursa olsun, onlar sülh yoluna gedir və sülh yolunda da bu sülhdən istədikləri qədər qənimətmi, mənfəətmi əldə etməyə çalışırlar. Məlumdur ki, bugün Ermənistanın rəhbərliyi Qarabağ müharibəsi, Qarabağ problemi üzərində həmin o vəzifələri tutmuş adamlardır. Bilirsiniz, istər bundan qabaq Köçəryan, indiki prezident Serj Sarkisyan, bunlar hamısı Qarabağın problemi, o qan üzərində bunlar gəlib dövlət başına keçib. Və bugün onun Qarabağ münaqişəsini uduzması, Qarabağ münaqişəsində geri çəkilməsi demək olar ki, onun siyasi karyerasının sonu və məhvi deməkdir. Buna görə də onlar böyük istəklə, vəclə, demək olar ki, 2.50 yapışıb o vəzifələrindən çalışacaqlar ki, belə bəyanatlar verməklə o vəzifələrdə qalsın.
Bəli, siz dediyiniz kimi əsas məsələ Qarabağ məsələsinin status quo-nu saxlamasıdır. Ermənilər buna çalışır və sülhü, hətta sülhü əldə edilsə, sülh belə əldə edilsə, onlar çalışırlar ki, müəyyən yollarla müharibənin olmasını dayandırsınlar. Bütün bu şərtləri nəzərə alsaq, düşünmək olarmı ki, yaxın vaxtlarda sülh sazişi ortaya qoyulacaq və həmin saziş ətrafında danışıqlar başlayacaq? Bu yaxın müddətdə mümkündür mü? Azərbaycan prezidenti də, ümumiyyətlə Azərbaycan xalqı da heç bir vaxt öz ərazisində ikinci erməni dövlətinin yaranmasına imkan verməyəcəkdir. Bunların çalışdığı ikinci bir Ermənistan və yaxud erməni pərəst dövlətin Azərbaycan ərazisində yaranmasıdır. Bunu istər ATƏT-in Minsk qrupu rəhbərləri, istər onların nümayəndələri, istər Xarici İşlər Naziri, bunlar hamısı bunu başa düşür və istənilən formada Azərbaycanı bu yoldan çəkindirməyə çalışırlar. Yenə də ateşkəs, yenə də sülh məsələlərini uzatmaq bu istiqamətdə söhbət edilir. Mən düşünürəm ki, ermənilər bizi razı salan müəyyən razılıqlara getməsə, heç bu böyük sülh sazişi də baş tutan deyil. Böyük sülh sazişinin baş tutması üçün bir daha qeyd edirəm, Ermənistan işğalçı qüvvələri və onların havadarları Azərbaycan ərazisini tərk etməlidirlər. Çox sağ olun, Arzu müəllim. Mən də sizə təşəkkür edirəm.